Hey vatandaş, çatdıq, dur! Azar, dərsə niyə yetməmsən? Görmürsən xəstəyəm? Görürəm. Bura bax, sənin nazını çox çəkəcəyik. 3 ildir 8-ci sinif qutara bilmirsən. Sənə borcu qalmayıb. Mənə bax, hey! Nə qədər ki bu otaqdasan, bizim briqadadasan! Bura ofis deyədi ya mədrəsə! Arif, axı pedagoji nöqtəyi nəzərdən başa düşürəm. Amma adam sifətindən çıxıb, qoy cəhənnəm olub geçsin. Bu fizika kitabı hanı? İcazə verin deyim yoldaş komandir, kitab Valya xanımdadır, imtihanlara hazırlaşır. İnsan insana dost və qardaş deyil bəyə. Qardaşdır, ondan o yana yox. Mən də sizdən xahiş edirəm yoldaş Murad, bizim kitab fondumuzu qızlara paylamayın.